Çox verilən suallardan biridir, xüsusən də qız analarınadır bu hazırladığım video. Və sizi də maraqlandıran digər başqa suallar varsa, burada şərh bölməsinə yaza bilərsiniz və mən o suallar əsasında sizin maraqlı videolar, sizi mariflənə biləcəyi, kömək edə biləcəyi, həyatımızda kiçik də olsa bir şam ola biləcəyi məlumatları sizin üçün hazırlaya bilim, videonu çəkə bilim. Xüsusən də bu suallar qız anaları tərəfindən mənə çox olunur ki, qızım cinsiyyət işgəlidir. Yeni yaşındadır. Artıq yeniyetməli yaşına girir və mən qızımın yeniyetmə olmasını ona necə ifadə edeyim? Xüsusən də menstrual dövr başlayır, qanama dönəmi dediyimiz. Bu dönəmdə mən öz övladımı qorxarmı? Bunu görəndə necə qəbul edə bilər? Mən özünü qoruması gərəkdiyini necə ona izah etməliyəm? Birinci onu deyim ki, uşaqlarda təbii ki, cinsi yetişkənlik yaş dönəmində bədənində olan dəyişikliklər, qasıqda tüklənmə, əl qolunun proporsiyasının qeyri-bərabər böyüməsi, boynun artması, sinəsinin çıxması, qız uşaqlarında tərindən qoxusunu, qoxu gəlməsi və digər əlamətdə cüvzələr, burnun yekəlməsi, qulağın, üz cizgilərini, saçları düz, saçları qıvrım saç olan qızlar, saçları qıvrım olan yeniyetməlik dönəmində düzləşən, yəni fizioloji olaraq dəyişikliklər baş verməyə başlayır. Bu dəyişikliklər 9 yaşdan sonra artıq yavaş-yavaş özünü göstərir. Və bu dönəmlərdə uşaqlar, uşaqlığın bizim həyatımızda 4 evrə, 4 dövr vardır. Uşaqlıq dövrü, yeniyetməlik dövrü, gənclik və axıllıq dönəmi. Təbii ki, artıq uşaqlıq dönəmindən çıxmağa başlayır və yeni bir mərhələ, yeni yetməlik mərhələsidir ki, böyüklüklə uşaqlıq arasında bir keçid mərhələdir. Bu mərhələdə təbii ki, uşaq nə özünü tam uşaq kimi hiss edir, nə də özünü çox böyük bir insan kimi hiss edir, nə hiss etdiyini bilmir, hissləri qarma qarışıqdır və qız uşağı bu dönəmlərdə 13-14 yaşlarında, indi hər bir uşaqda fizioloji olaraq bu dəyişir, qanama dönəmi, yəni menstruasiya başlayır və bu zaman bu bəzən məlumatsız uşaqlar üçün sürpriz ola bilir və bu zaman qorxular yarana bilir, vasvasılıq yaranır, kirlənmə qorxusu, tez-tez tualetə getmə, tez-tez özünü yoxlamaq, mən bulanaram, bulaşaram, uşaqlar mənə gülər. Bu şəkildə böyük bir komplekslər yaşamağa başlayır. Xüsusən də sinəsi çıxan müddətdə daha boş geyimlər geyinir, çox zaman belini əyir, sinəsi çox qabarıq gözə görünməsi, sanki bir ayıbmış kimi özünü qəbul edir. Bunlar yeniyetmə qızlarda çox müşahidə edirik və bu zaman analar bunu necə qorumalıdır və onu necə izah etməlidir qanama dönəmini. Bu dönəmdə birinci olaraq ana 3-6 yaş arası mərhələni çox yaxşı keçən uşaqlarda menstrual dönəmi qəbul eləməkdə çox çətinlik yaşamırlar. Çünki artıq bugün ətrafında özündən böyük xalası qızı, özündən böyük qonşusu, özündən böyük sinif yoldaşları və ya internetdə hər bir məlumatları əldə edə bildiklərinə görə çox zaman məlumatda olurlar. Amma burada ən çox qız uşaqlarının qorxusundan çox qız analarının qorxusundan rastlaşırıq. Yəni, ana özü həyəcan yaşayır ki, uşaq menstruasiya olacaq və mən bunu ona necə çatdıracaq? Əslində, bu qorxu biz anaların qorxusudur. Uşaqların yox. Uşaq bunu qəbul edə bilir, həzm edə bilir, amma ana həyəcan yaşayır və davamlı şəkildə yoxlayır, bezini dəyişdimi, pedini dəyişdimi, ehtiyatda otur, bulaşarsan. Bu şəkildə davamlı uşağa sanki istir yaxşı olsun, fayda versin, tez-tez çeyim, oxu gəlməsin, filan şey belədir. Bu şəkildə davamlı kontrol etməyə çalışır. Təbii ki, bu xüsusən də öz qız uşaqlarını böyük yaşlarda çimzdirən analarda, hər şeyini müdaxilə etməyi sevən, hər şeyini planlamağı sevən analarda daha çox müşahidə edirik. Və bunu unutmayın ki, bu qorxu ancaq sizin zihninizdədir. Uşağınızda bu qorxu daha az rast gəlinir uşaqlarda. Hansı uşaqlarda rast gəlinmir? Cinsəllik davamlı məhrəm bir mövzu olan zaman, evdə heç bir zaman valideyn tərəfindən danışılmayanda, hətta ana-ata belə heç əl-ələ tutuşmayan ailələrdə və ya hansısa bir sevgidən danışanda ayıbdır qızım deyilib, davamlı şəkildə bu mövzu qapalı qapa arxasında saxlanan ailələrin qız uşaqlarında təbii ki, özünü, cinsiyyətini kəşf edə bilməyən uşaqlarda qanama menstrual dönəmlərdə qorxular rast gəlirik. Amma bu 30% görülən bir problemdir. Yəni, normalda uşaqlar menstrual dönəmi daha rahat yaşayırlar və xüsusən də ilk menstruasiya dönəmi yaşayan uşaq nə baş verdiyini anlamır. Hətta məlumatlı belə olsa anlamır və ana və qız övladı arasında münasibət o qədər yaxşı olmalıdır ki, bunu qız uşağa anasından bunu söyləyə bilsin. Çünki bəzi hallarda ananın qorxusundan, ana məni qınayar sanki, hətta və ya mən bakirəli zərimi zədələnmişəm deyə uşaqlarda qorxu yaranır ki, bu da irəlidə cinsi həyatda vaginizm, cinsi birləşmədə zorluq yaşama kimi problemlər də qız uşaqlarında çox görə bilirik. Ona görə ilk menstruasiya dövründə
Valideynlər artıq 9-12 yaşını keçəndən sonra qız övladlarına barədə məlumat verməlidir. Hətta bəzi hallarda bir yerdə marketə və ya hansısa aldığı bir aptekə getdiyində bir yerdə bez almalıdır. Bu bezin nə işə yaradığını öz qızına izah etməlidir. Bilirsən, bu nədir? Biz bunu niyə görə istifadə edirik? Qadınlar bu şəkildə istəyir. Bu bizə kömək edir ki, bizim həyata dünyaya övladımız gəlsin. Bu bizim qadın oluşumuzun bir xəbərdarlığıdır. Yəni, bunu xoş bir əlamət kimi uşağa çatdırmamız lazımdır. Ay kirlənəcəksən, ay pis qoxu gələcək, ay çox pis şeydir, elə heç xoşum gəlmir. Menstrual dönəmdə o qədər adamın ağrısı olur qarnında, başında, ürəyin bulanır. Bu şəkildə uşağa təqdim edəriksə menstrual dönəmi, təbii ki, uşaqlarda bu dönəmə qarşı bir qorxu yaranacaq. Amma yox, bu sənin qadın oluşunun bir başlanğıcıdır, bir gəlişidir. Bu sən artıq böyümüş sayılacaqsan. Bunu bildirmək uşağa sanki xoş xəbər gəlmiş kimi hiss edəcək və ilk anamanı görəndə artıq mən qız oldum. Mən artıq uşaq deyiləm. Çünki uşaqlar hər zaman böyümək istəyir və bu zaman özünü böyük kimi sübut etmək istəyir və bu onun sanki bir sübutu olacaqdır. Ona görə valideynlər bir yerdə bezi ala bilər. Hətta bezi istifadə eləmək üçün valideyn praktik göstərə bilər və bununla bağlı videolar. Zaten artıq 9-cu, 8-ci sinifdə müəyyən kitablarda bu dərslər keçirilir. Müəyyən təbliğat, təşviqat işləri təkcə valideynlər tərəfindən yox, məktəbdə müəllimlər tərəfindən, psixoloqlar tərəfindən, valideynlərlə görüş, uşaqlarla görüş şəklində də izah olunmalıdır. Və bu yeniyetməlik dönəminin bu mərhələsini çox rahat uşaq adlamalıdır və yeniyetməlik ilk qanamanı gördüyü zaman valideyn övladını təbrik etməlidir. Artıq onun xanım olduğunu, onun qız olduğunu, artıq belə deyək, xəbərçisi olduğunu ona hiss elətdirməlidir. Hətta bununla bağlı olaraq onun qayğısına qala bilər. İstəyirsən mi, sənə biraz isti olsun. İsti tutanda adam daha rahat keçirir. Soyuqlamarsan, qayğısına qal. Qızım könlündən nə keçir? Sənin üçün nə bişirə bilərəm? Özünü necə hiss eləyirsən, bu şəkildə əksinə ona daha çox qayğı, sevgi göstərmək daha uşağın bu dönəmi rahat adlamasına gətirib çıxardır. Çünki menstrual dönəmi hər uşaq individual keçirir. Bir də mütləq şəkildə ginekoloji müayinələr heç olmasa ildə 2 dəfə hər bir normal qız övladımızı artıq biz ginekoloji müayinələrdən keçirməliyik. Bunun ginekoloq tərəfindən də məlumatlanmalıdır. Hətta onun öz yumurta hüceyrəsini görməlidir. Onların da irəlidə hər birisinin irəlidə övlad sahibi olacağını bir işarədir. Bu şəkildə valideynlər həyəcanlanmadan, sıxıntı yaşamadan, utanmadan, göz kontaktını itirmədən bunlar valideyn övladı ilə paylaşmalıdır. Çox o zaman belə suallar verəndə analar çox həyəcan keçirir. Mən necə bildirəcəm? Və bu həyəcanı uşağa sanki bunun ayıbmış kimi pis bir şey olma təəssüratı yaradır qız övladlarında. Və bu şəkildə ana təqdim etməməlidir və xoş bir xəbər kimi təqdim etməlidir və bu dönəm ananın dəstəyi ilə çox rahatlıqla qız övladlarında keçəcək. Doğrudan da qız övladı sahibi olmaq çox məsuliyyətlidir və düşünürəm ki, hər bir qız anası da özü də xanım olduğu üçün o mərhələni necə keçiribsə onu qızına köçürtməyə başlayır. Ona görə də çalışmalıyıq ki, hər bir qız övladımızın nəinki onun menstrual dönəminin yaxşı keçməsinə, yəni düşünün ki, o da gələcək gələcəyin anası olacaq və qız anası ola bilər və səndən necə modeli öyrənibsə, o da öz övladını onu daşıyacaq. İnşallah ki, Allah bütün balaları xoşbəxt eləsin. İnşallah onlar bu dönəmləri çox rahat adlasınlar və bu çətin mərhələdə analara sevgi və səbir arzulayıram.